Salam, mən Laləyəm. Joint mərkəzində uşaq inkişafı mütəxəssisi, psixoloq olaraq çalışıram. Bugün sizə dünya praktikasında istifadə olunan bir metod barədə məlumat vermək istəyirəm. Şəkillər və simvollar barədə. Belə ki, ünsiyyətin yeganə forması nitq hesab olunmur. Heç də bütün uşaqlar yalnız nitq vasitəsilə ünsiyyət qura bilmirlər. Nitq problemli uşaqlarla ünsiyyət qurmağın müxtəlif alternativ yolları vardır. Bunlardan biri də şəkillər və simvollardır. Şəkillər və simvollarla ünsiyyət qurmağın müxtəlif yolları vardır, ancaq onların hər birisi eyni metodika üzərində, eyni texnika üzərində qurulmuşdur. Əksər uşaqlar gündəlik həyatda nə baş verəcəyini bilməyi çox sevirlər. Öz övladlarımızla bunu düşünmədən edirik. Məsəl üçün, Fərid, dişlərini yu, sonra yeməyini yeyib məktəbə gedəcəksən. Həmçinin nitq problemli olan uşaqların da bu cür təsvirə ehtiyacı var. Nə olacağını bildikləri, yəni strukturlaşdırılmış belə desək, buna ehtiyacları vardır. Belə autistik davranışı, autizm problemli olan uşaqların özləri də bunun vacib olunduğu qrupa aiddir. Lakin uşaqların əksəriyyəti bundan faydalanırlar. Belə ki, biz uşaqlara şəkil və simvollar vasitəsilə günlərini planlamağa, həmçinin məlumat almağa kömək edə bilərik. Misal üçün, burada nümunə olaraq belə bir plan qurulmuşdur. Həmçinin siz də fərdi şəkildə bu cür plan hazırlaya bilərsiniz. Planın nə qədər detallı olması çox fərqlidir. Yəni, bu uşağın nə qədər şəkil və simvol bilməyindən çox asılıdır. Əgər uşaq nə qədər çox simvol və şəkil bilərsə, biz fəaliyyəti o qədər çox detala bölə bilərik. Misal üçün, hamam fəaliyyəti, əl yumağı bu cür daha detallı şəkildə istifadə edə bilərik. Qeyd etdiyim setdə 346 ədəd şəkil simvol təsvir olunmuşdur. Bunlar gündəlik həyatda istifadə olunan vacib hesab edilən detallardır. Misal üçün, yemək, geyinmək, sadə əmrlər, meyvə, tərəvəz, heyvan, bədən üzvləri və s. Yəni, bir çox kateqoriyalar əks olunmuşdur. Bir məlumatı da nəzərinizə çatdırmaq istəyirəm ki, bu seti əldə edənlər bu metod, bu sistem haqqında, həmçinin iş prosesində yaranan suallarınızı, təkliflərinizi birbaşa Norveçli mütəxəssislərə ünvanlaya biləcəksiniz. Yəni, Joy sizin üçün bu cür imkan yaradacaq. Belə, bu qədər. Təşəkkür edirəm.